Keçmiş siyasi məhbus Rüfət Səfərovun Facebook profili ələ keçirilib. Bu barədə o özü məlumat verib. Rüfət deyir ki, profilin ələ keçirilməsinə əsas səbəb imişlənən keçmiş icra başçısı William Hacıyevlə bağlı etdiyi sonuncu paylaşım olub. Əziz dostlar, bildiyiniz kimi təxminən bir ay yaxındır ki, məhbəs xatirələrini o illərdə rastlaşdığım acı gerçəklikləri dustaq həyatını, penitensiyar xidmətin fəaliyyətini xüsusilə ləv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin general və zabitləri ilə təmasım zamanı əldə etdiyim maraq kəsb edici detalları Facebook üzərindən paylaşaraq insanların diqqətinə çatdırmışam. Artıq ötən gün 22-ci hissə oxucular tərəfindən diqqətə alındı. Açığı gözləmirdim ki, əvvəldən təvazökarlıqdan kənar çıxıdı, kifayət qədər geniş auditoriyanın diqqətini cəlb edə biləcəm mətnlərlə. Görünür, şübhəsiz ki, bu hakimiyyətin ayrı-ayrı dairələrini narahat etdi. Bugün mənim istifadəmdə olan Facebook profili sıradan çıxarıldı. Daha doğrusu, hakimiyyət orqanlarının nəzarət altındadır. Hesab edirəm ki, qırılma nöqtəsi dünən İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyev ilə bağlı mötəbər mənbələrdən əldə etdiyim məlumatı Facebook üzərindən yaymağımla əlaqədar oldu. Bildiyiniz kimi, son günlərdə Azərbaycanın orta və iri ranklı məmurları, xüsusilə rayon icra hakimiyyətinin başçıları rüşvət, korrupsiya, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə və s. təqsirləndirilərək cinayət məcəlləsinə cəlb olunurlar. Və bu əsnada heç şübhəsiz bir hüquqşünas kimi mənim də müəyyən fikir və rəylərim, irəli sürdüyüm mühazələrim olmuşdur. Hansı ki, canlı yayımlarda sosial şəbəkə üzərindən zaman-zaman paylaşmışım. Söhbət ondan gedir ki, ötən gün mənə məlumat daxil oldu. İmişli rayon icra hakimiyyətinin başçısının saxlanıldığı təcridxanada kompüter, telefon, sim kart vasitəsilə təmin olunması barədə. Bunu əldə edən kimi mən sosial şəbəkə üzərindən bir paylaşım etdim. Bir halda ki, rüşvət, korrupsiya kimi ağır cinayətlərdə təqsirləndirilən iri məmurlar həbs olunub təcridxanaya, cəza çəkmə müəssisələrinə göndərilirsə, onların komfort həyat tərzini, ümumiyyətlə qanuna zidd, hüquqa zidd texniki kommunikasiya vasitələri ilə təmin olunması nə ilə izah oluna bilər? Hətta bir ritorik sualım da bundan ibarət oldu ki, anlamaq olmur bütünlükdə. Korrupsiyonlu rüşvətxor məmurlar sanatoriya göndərilir, yoxsa cəza evinə. Bundan sonra kifayət qədər ciddi müdaxilələr baş verdi. Sosial şəbəkə profilinə, istifadəmdə olan profilə bugün səhər radələrində isə tamamilə hakimiyyət orqanlarının nəzarət altındadır artıq. Hakimiyyətin bu addımını həm qınayıram, həm də gülərək keçirəm ki, 21-ci əsrin müasir fazasında kifayət qədər ciddi kommunikasiya vasitələri, alternativ mexanizmlər mövcuddur ki, hansı ki fikir və düşüncələrimizi Azərbaycan cəmiyyətində çatdıra biləcək. Rüfət Səfərov profilinin ələ keçirildiyi üçün ediləcək paylaşımlara görə məsuliyyət daşımadığını bildirdi.